Senator Vance respublikaçıların vitse-prezidentliyə namizədi olacaq. Trampa sui-qəsd cəhdi zamanı hadisənin baş verdiyi ərazidə olan azərbaycanlı Amerikan səsinə danışıb. İsrail Qəzza zolağında hava və quru əməliyyatları davam etdirir. İndi isə daha ətraflı. Aylarla davam edən müzakirələrdən sonra prezidentliyə namizəd Donald Trump vitse-prezidentliyə namizədliyini açıqlayıb. Bu, Ohio ştatından olan 39 yaşlı Vance-dir. Xanımlar və cənablar, mən J.D. Vance-ın bu qurultay tərəfindən Birləşmiş Ştatların növbəti vitse-prezidenti olmaq üçün böyük dəstəyini qazandığını elan etməkdən qürur duyuram. Aylar davam edən müzakirələr sona çatdı. Respublikaçıların prezidentliyə namizədi Donald Trump partiyanın Milwaukee şəhərində keçirilən milli qurultayının ilk günündə Ohio ştatının yeni senatoru J.D. Vance-ı özünə vitse-prezidentliyə namizəd seçdiyini elan etdi. Trump Truth Social platformasında Vance-ın vitse-prezident olmağa ən uyğun şəxs hesab etdiyini bildirib. Vance-ın siyasi mənsubiyyətinin mərkəzində Rust Belt ərazisi durur və onun populist retorikası Trump-ın ağ işçi sinifinə verdiyi mesajlara uyğundur. Prezident Trump-ın mövcud seçimlərdən biri olan senator Vance yəqin ki, Trump-ın MAGA stilinə və fəlsəfəsinə ən yaxın olan şəxsdir. Trump's MAGA style and philosophy. Vitse-prezident tarixçisi Joel Goldstein bu seçimi qeyri-adi adlandırır. Belə ki, adətən vitse-prezidentliyə namizədlər mövcud seçici bazasından kənardakı qrupları cəlb edə bilən şəxslər olur. So I think that what President Trump is hoping is that he will help energize. Fikrimcə, Prezident Trump ümid edir ki, o səs vermək fikrində olmayan, eyni zamanda senator Vance-la oxşar tarix səsi olan bəzi səssizləri həvəsləndirəcək. Have a similar background as Senator Vance comes from. Vance 2016-cı ildə Kəndli Elegiyası adlı memuarı ilə tanındı. Kitab iqtisadiyyatın tənəzzüldə olduğu Vance-ın doğma Middletown şəhərində yoxsulluqda böyüməsi haqqdadır. Vance-ın valideynləri o uşaq ikən boşanıblar və anası narkotik asılıqdan əziyyət çəkdiyi üçün tərbiyəsi ilə daha çox baba və nənəsi məşğul olub. Məktəbi bitirdikdən sonra dəniz piyadaları sırasına qoşulan Vance daha sonra Ohio Dövlət Universiteti və Yale Hüquq Məktəbindən məzun olub. O, San Francisco-da Silikon Vadisində sahibkar Peter Thiel üçün venture kapitalisti kimi çalışıb. Daha sonra Thiel, Vance senata namizədliyini irəli sürəndə onun təşviqatına 10 milyon dolar iyanə edib. Vance vaxtı ilə Trump-ın tənqidçisi olub və hətta sabiq prezidenti Amerikanın Hitleri adlandırıb. Amma sonraki müddətdə Vance Trump-ın ən qatı dəstəkçisi oldu. Bununla bərabər, o, vitse-prezidentliyə namizədlər arasında ən az təcrübəsi olan şəxsdir. Fikrimcə, diqqət prezidentliyi varisinə yönələcək. Həm prezidentliyə hər iki namizədin yaşına görə, həm də prezident Trumpa qarşı sui-qəsd cəhdinə görə senator Vance-ın hansısa bir gün prezident olmağa hazırlıq haqqında suallar ünvanlanacaq. Xüsusən də senator Vance-ın yüksək hökumət vəzifəsində təcrübəsinin kiçik olduğundan. Given that Senator Vance has such relatively little experience in high governmental positions. Getdikcə daha da böyücü olan siyasi mühitdə Trump ölkə üzrə birliyə çağırış edir. Vance-ın bu böyücü mühiti aradan qaldırmağa kömək edəcəyi, yoxsa daha da qızışdıracağı növbəti həftələr məlum olacaq. Trumpa sui-qəsd cəhdindən bir neçə saat sonra Vance bu hadisəyə görə Biden-ın seçki kampaniyasının təqsirli olduğunu bildirmişdi. Ötən şənbə günü sabiq prezident Donald Trumpa qarşı sui-qəsd cəhdi baş verərkən izdiham içərisində bir azərbaycanlı da olub. Elnur Əhmədov mitingin iştirakçısı olub və hadisənin baş vermə anı və sonrası haqda Amerikanın səsinə danışıb. Salam, mən hal-hazırda Pensilvaniya ştatı Butler şəhərindəyəm. Bura Prezident Donald Trumpa sui-qəsd olunan, cəhdi olunan şəhərdir. Mən həmin tədbirdə iştirak edirdim və bizim yerləşdiyimiz sektor Donald Trumpın olduğu səhnəyə çox yaxın bir məsafədə, 15 metr məsafədə yerləşirdi və silah atəş açılan, damdan açılmışdı həmin atəş, arxada yerləşən binanın damından və o həmin dam ilə səhnənin tam ortasında məsafədə yerləşmişdik biz. Yəni biz onu arxadan, bizim arxa hissədən güllə atəş açılmışdı Prezident Donald Trumpa.
Və həmin hadisə artıq miting başladığından, tədbir başladığından 10 dəqiqə sonra baş verdi bu hadisə. Güllə səsi olduqdan sonra, atışma səslərindən sonra artıq orada izdiham, yəni bizim sektorda olan insanlar bir vahiməyə düşdülər, yəni bir xaotik vəziyyət yarandı. Artıq hamı qaçmağa, kimi yerdə uzanmışdı, özünü güllədən qorumaq üçün, açılan ateşlərdən qorumaq üçün. Və orada bir belə bir xaotik vəziyyətdə mümkün qədər özünü, yəni sağlamlığı qorumaq lazım idi. Və insanlar həmin anda artıq qeyri-müəyyənlik də güllənin hansı səmtdən, atışmanın hansı səmtdə olduğu, haradan təhlükənin gələ biləcəyini bilinməməsi idi. Digər sektorlarda demək olar ki, onlar sakitcə ayaq üstündə durub bizə tərəf baxırdılar. Çünki əsas istiqamət biz yerləşdiyimiz sektor tərəfdən istiqamətdən olmuşdu güllə atışmalar. Və bundan sonra orada artıq insanlar, biz yaralı və ölən vətəndaş, həmin Kori adlı vətəndaş ölən, vəfat edən, o bizim yanımızda tam, məndən 5-6 dəqiqə sağ tərəfdə idi. Və həmçinin yaralanan bir nəfər də var idi ki, onlar bizim tam yanımızda idi. Və sonradan artıq bir 2 dəqiqə, 3 dəqiqə müddət sonra ora polislər, polis əməkdaşları, xüsusi təhlükəsizlik əməkdaşları yaxınlaşdılar və bundan sonra artıq insanlar müəyyən qədər biraz sakitləşib, artıq yerlə də sürünərək də olsa bir çoxu oradan getməyə başladılar. Dünyaya baxış proqramını izləyirsiniz. İsrailin hərbi qüvvələri bazar ertəsi Qəzzaya havadan və qurudan əməliyyatlarını davam etdirib. Qəzzanın səhiyyə rəsmiləri İsrailin Qəzzanın mərkəzindəki Əl-Mağazi qaçqın düşərgəsindəki bir evə endirdiyi hava zərbəsindən sonra 5 fələstinlinin cəsədinin çıxarıldığını bildirib. Yaxınlıqdakı Deir Əl-Bələ şəhərindəki xəstəxana rəsmiləri isə hava hücumu zamanı 3 nəfərin öldüyünü bildirib. Associated Press xəbər agentliyinin verdiyi məlumata görə zərbə nəticəsində küçədə bir nəfər ölüb, azı 6 nəfər yaralanıb. Bu arada İsrailin bazar ertəsi Suriya və Livanı ayıran sərhədi yaxınlığındakı həyata keçirdiyi hava hücumu zamanı Prezident Bəşər Əsəd və onun rejimi ilə yaxın əlaqəsi olan Suriyalı iş adamı Məhəmməd Bərra Katerci öldürülüb. Məlumata görə Katerci iki ölkəni birləşdirən magistral yolda hərəkət edən avtomobildə olarkən öldürülüb. Neft maqnatı Katerci Əsəd rejimi ilə radikal İslam dövləti qruplaşması arasında ticarəti asanlaşdırdığına görə ABŞ tərəfindən sanksiyaya məruz qalıb. Yerli səhiyyə rəsmiləri İsrailin daha əvvəl müharibə səbəbindən didərgin düşmüş çox sayda fələstinli üçün təhlükəsiz zona elan edilmiş Xan Yunis şəhərinin yaxınlığındakı yerləşən Əl-Məsəviyyə etdiyi hava hücumu zamanı azı 90 nəfərin öldüyünü bildirib. Misir, Qətər və Birləşmiş Ştatlar atəşkəs razılaşmasına vasitəçilik etməyə çalışsalar da hələ də döyüşlərin dayandırılması və Qəzza Həməs tərəfindən saxlanılan girovların azad edilməsinə etiva edən yeni razılaşma ədəli. Ağ Ev Barzar Ətəsi bildirib ki, ABŞ dövlət katibi Antony Blinken və Milli Təhlükəsizlik üzrə müşavir Jake Sullivan ABŞ-İsrail strateji məsləhət qrupunun görüşü üçün İsrail təhlükəsizlik həmkarları ilə danışıqlar aparıb. Həmas oktyabrın 7-sində İsrailə qarşı müharibəyə səbəb olan hücumda 1200 nəfəri öldürüb, 250-yə yaxın insanı isə girov götürüb. İsrail Həmasın hələ də 116 nəfəri girov saxladığını bildirib. Bunlardan 42-sinin öldürüldüyü ehtimal edilir. Həmasın idarə etdiyi Səhiyyə Nazirliyi məlumatına görə, İsrailin Qəzzada keçirdiyi əks tədbirlər nəticəsində 38200 nəfərdən çox fələstinli həlak olub. İsrail öldürülənlərin çoxunun Həmas döyüşçüləri olduğunu bildirir. Və sonda Sevil Beynəlxalq Qadın Sənədli Film Festivalı 2024-cü ilin qaliblərini elan edib. Ötən illərdən fərqli olaraq bu dəfə festival Bakı, Lənkəran, Şəkidən başqa Şabranda da keçirilib. V-ci Sevil Beynəlxalq Qadın Sənədli Film Festivalı bu ildə qalibləri elan edib. Uzun ince yolu getmək üçün səhnəyə, uzun illərdən sonra iki nəsil arasında, övlad və valideynlər arasında ziyan olub yaratmada çalışan və buna görə də bu müsabiqənin qalibi olan Təhkiz Məhəmmədin zərbidir. Festivalın kommunikasiya menedjeri Aygül Qurbanova bildirib ki, bu il festival ötən illərdən fərqli olaraq Bakı, Şəki, Lənkərandan əlavə Şabranda da keçirilib. Və izləyicilərə 38 film təqdim etməklə yanaşı müxtəlif master-klasslar da təşkil edib.
Aygül Qurbanovanın sözlərinə görə Sevil Beynəlxalq Qadın Sənədli Film Festivalı gender məsələlərinə diqqət çəkmək məqsədi ilə yaradılıb. Belə ki, bizim bu ilki deməli şuarımız da qoy bir kəlmə də mən deyim idi və biz beləliklə bu şuar vasitəsilə də əslində onu çatdırmaq istəyirik ki, Sevil Fest bütün fikirlərə, bütün sağlam dəyər aşılayan bütün fikirlərə açıqdır və özünü ifadədə məhdudiyyət yaşayan bütün həssas kəsimlərin özünü ifadəsi üçün böyük bir meydandır, platformadır, özlərini yaradıcı ifadəsi üçün geniş bir sənədli film festivalıdır. Bu il festival çərçivəsində yerli qısa metrajlı sənədli film nominasiyasının qalibi Sülh Çığırı, jürinin xüsusi mükafatına Babamın evi və iki əksik, Beynəlxalq sənədli film mükafatının qalibi Alın yazısı, tam metrajlı sənədli film nominasiyasının qalibləri isə Günlər və Ölmək məcburiyyətindəyən filmlər olub. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Proqramlarımızı amerikansesi.org web saytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikan səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Telegram kanalda da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalda da aktiv şəkildə yayımlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.